Bərdədə 50 hektar sahədə taxıl əkən İbrahim Məmmədov biçinə hazırlaşır. Fermer bu il yüksək məhsuldarlığı olan elit toxumlardan əkdiyindən 50 sentnerə qədər məhsul yığmağı planlaşdırır. Bu il 50 hektar məhsul buğda əkmişik. İnşallah Allahın köməkliyi ilə 15-20 günə məhsulun biçilməsi gözlənilir. 40 sentnerdən 50 sentnerə qədər məhsul gözlənilir. Nədən amma burada 50 sentner məhsulun olmasına tam əminik. Nədən bilirsiniz ki, bax burada məhsul çox? Həm sıx olmasından, həm məhsulun özündə də görsənilir, sümbülünün uzun olmasından biz bilirik ki, 50 sentner məhsul gözləmək olur. Qış və yaz mövsümündə yağıntıların kifayət qədər düşməsi taxılçılığın inkişafına müsbət təsir edib. Taxılın itkiyə getməməsi, eləcə də biçin mövsümünü vaxtında başa vurmaq məqsədi ilə fermerlər şəxsi kombayn sahibləri ilə də danışıq aparıblar. 1 hektar taxıl sahəsi 40-50 manata biçilir. Biz yalnız şəxsi kombaynlardan istifadə edirik. Kimlərin ki kombaynı var, 40-50 manat arası 1 hektarın biçininə gətirib çıxardır. Qeyd edək ki, bölgədə bu işlə məşğul olan mexanizatorlar bununla əlaqədar texnikaları təmir edib, kombaynları hazır vəziyyətə gətirirlər. Şəmistan Fikrətli, Şamxal Cəlloğlu, Loğma İsmailov, Dünya TV.